Azərbaycan yerüstü nəqliyyat agentliyinin əməkdaşları bu gün gəldi ki, parklayma yerindən çıxır. Biz də əlimizdə sənəti göstərdik, dedik ki, bizim sənətimiz var. Polislə məsələni, biz polisə arxayın olduq da, dedik polislə məsələni həll eləyək. Onlar Vüqar Ələkbərovun qardaşı Məhəmmədi göstərdilər bizə köşkün qarşısında. Göstərdilər ki, bax o Vüqar müəllimin qardaşıdır və o nə desə polis onu eləyəcək. Doğrudan da o nə desə polis onu elədi. 150 nəfər polislə bizi bu günə sala-sala döyə-döyə apardılar polis bölməsinə. 4 saatdan artıq da skor gəldi, skor ilə belə buraxmadılar bizə polis bölməsinə. Hadisə hansı ərazidə olub? Hadisə Nəsimi rayonunda. Amma Nəsimi rayonu çevikli polisinə yaxınlaşır ki, qardaş bizi niyə bu günə saldın? Deyir, sizi döyənlər Nəriman olub. İcara müqaviləsi 2028-də qədər. Bu vericidən obyekt kodudur. Həmin yer üçün kassa qoymuşuq. Obyekt kodu alıb kassa qoymuşuq. Bu da Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamıdır. Bu yerin daimi olaraq parklanmaya verilməsi üçün. Başqa şirkətə verilib, onlar da subicarə bizə verir. Bu sistemə yumruqdan düşərdilər. Çevik polis komandiri dedi ki, bunları döyərək, eləyərək buradan burada sürüyə-sürüyə post patrona mindirin, rədd edin bunlar buradan. Bugünkü gündə qazilər orada çörək pulu qazanır, imkan vermirlər ki, biz qanunlu öz yerimizə dövlətə vergi verərək, qanunlu öz yerimizə bugünkü gündə müdaxilə edirlər və bizi disindirirlər Azərbaycandan. Bizə heç bir dəyər, qiymət qoymurlar. Cənab prezident qeyd etdiyi kimi, hər zaman şəhid ailələrinə, Qarabağa diqqət və qayğı göstərin. Buna baxmayaraq, idarə rəisi, polis idarəsinin rəisi Bakı şəhərinin Vüqar Ələkbərovun qardaşı tapşırığına və Vüqar Ələkbərovun, general mayor Vüqar Ələkbərovun tapşırığına bizi döyərək, zülm edərək qanunu yerimizdən çıxartdılar. Yəni burada bu ölkədə belə çıxır ki, qanunu sənədlər işləmir. Bizim əlimizdə faktiki olaraq mülkiyyətin içində isə və əlimizdə hər hansı bir sənəd siz iddia edirsiniz ki, o sənəd düz deyil, onu məhkəmədə mübahisələndirməlisiniz. Və məhkəmədə udarsınızsa biz çıxarıq. Onlar dedi, xeyr, çıxın, sonra verin məhkəməyə. Razı olmadıqda komandanı verdi ki, döyə-döyə salın maşına.